is Shawshenka? Shawshenka'dan qaçır. Ha, onu da mən zakazladı, ver. Ara, mənə indi çatdı, dibil. Nə oldu? Ara, sən bunları oxuyub güya türmədən qaçmaq planı cızmalısınız. Ara, kayı. Ara, hara qaçacaqsan? Ara, buradan hardan çıxdın, hər tərəf Azərbaycanlıdır. Ruben, sakit ol, xayt. Ara, lab qaçdın, getdin, Arayik. Getdin, çıxdın sən Ermənistənə. Ara, ara, səni tikə tikə eləyəcəklər o dığalar. Səni tikə tikə doğrayacaqlar, ara. Otur burada, öl öldüyün yerdə. Bura hamısından yaxşıdır sənin üçün. Mamalar demişkən, papıtka deyil pıtka. Matak. Bu nədir? Ermənistanın böyük tarixi. Da. Dəy şuna qoy. Ara, dəy şuna, mən istəmişəm. Ha, bəs bu niyə belə balacadır? Ara, ağzında deyirsən Ermənistanın nə tarixi var ki, böyük kitabıdır. Charles Dickens, böyük ümidlər. Ha, onu Kukaşan zakaz verib ki, hələ ümidi var, burdan çıxacaq. Hay dostum. Gabriel Garcia Marquez, 100 ilin tənxalığı. Ha, onu David Babayan zakaz verir, bilir ki, burada 100 il qalacaq. No. Frederick Forsyth, The Day of the Jackal. Ha. Çakalın bir günü. Ha, ha. Onu mən sənin üçün zakaz vermişəm, oxu qəşək. Çakalın bir günü. Dostoyevski.